Bağışlayan mehriban Allah'ın adıyla. Allah'ın salam ve salavatı olsun Peygamberimizə və onun pak əhli beytinə. İmam Zeynül Abidin aleyhisselam hüquq risaləsində gözün haqqı barədə buyurur. Gözün haqqı budur ki, onu haramdan yumasan. Onunla yalnız mərifət və elm kəsb edəsən və başqa yerdə onu yormayasan və onun vasitəsilə ibrətlər alasan. Çünki göz ibrət qapısıdır. Allahın insana bəxş etdiyi ən böyük və dəyərli nemətlərdən biri gözdür. İnsan göz vasitəsilə xaric aləmi ilə ünsiyyət qura bilir və baş verən hadisələri müşahidə edir. Hətta müasir dövrdə texnikanın bu qədər inkişaf etməsinə baxmayaraq, bəşər yenə də göz nemətindən imtina edə bilmir. Görməkdə diqqət və təfəkkür insanın həqiqətlərə baxışını daha da dərinləşdirir və ağılın və qəlbin gözünü isə mənəvi aləmə tərəf açır. Göz nemətindən əgər doğru düzgün istifadə olunarsa, insana çoxlu xeyirlər verər. O cümlədən, göz insanı bəsirətli və uzaq görən edə bilər. Həmçinin insanın baş vermiş hadisələrdən ibrət almasına səbəb olar. Bundan əlavə, övlada və həyat yoldaşına məhəbbətlə baxmaq, Qurana, Kəbəyə, alimə, seyyidlərə, din qardaşına və həmçinin kəfənə baxmaq da göz vasitəsilə qazanılan salih əməllərdən sayılır. Ən əsası da Allah və qiyamət qorxusundan, ya Allaha və məsumlara olan məhəbbətdən, yaxud da onların müsibəti üçün ağlamaq da gözün insana bəxş etdiyi xeyirlərdən biridir. Gözü nəzarətdə saxlamamaq isə müxtəlif günahlara səbəb olar. O cümlədən, valideynə qəzəblə baxmaq, gözlə qeybət etmək, başqalarının evinə baxmaq, təhqiramiz baxışlar, naməhrəmə və şəriət qaydalarına uyğun olmayan şəkil və filmlərə baxmaq. Gələn söhbətimizdə ayağın haqqından danışacağıq inşallah. Allahın salamı, rəhməti və bərəkəti olsun sizlərə.